və salamlar dostlarım, kanalıma xoş gəldiniz. Günçlərin mən maraqlı 3 stres çarxını sizlərə təqdim edəcəm. İlk öncə onu deyim ki, dostlar, baxdığımız videodakı stres çarxları Galliumdan, yəni bizim dildə desək, qalaydan düzəldildi və gördüyünüz kimi plastilini əzib və fincanla dairə formanı gördüyünüz kimi For a bearing, I bought these skateboard wheel bearings cheaply from the internet, and we need to place one in the center of our mold. If you like, you can use a ruler to make sure it's central. Once you're happy with that, take the other piece of plasticine and roll it out into a nice long worm. Try to make sure it's a nice consistent diameter. Then you can fold it around itself and chop it into two. Take one length and starting from the outside edge, carefully spiral it across the mold until you get to the bearing, like this. Then take your other length of plasticine and do exactly the same again, starting from the other side. Try to make it as symmetrical as possible. Next, we need to take some gallium. I've got these blocks left over from a previous project and melt them in some nice warm water. Və bunu isti suya qoyur, gördüyünüz kimi isti suda əriyib su halına çevirir və onu şprisə iynəyə doldurur və bununla da gördüyümüz kimi bu formaya salır. Onu da deyim ki, dostlar, çox gözəl bir görüntü əldə edir, çox gözəl və buradakı ara məsafəsini atır ki, bir-birinə birləşsin. O stres çarxı tam alınsın. Gördüyünüz kimi çox gözəl bir formada, gözəl bir stres çarxımız alındı. Və bunu götürüb gördüyünüz kimi aralarındakı plastilinləri çıxardır. And there's our Gallium Fidget Spinner complete. Gördüyünüz kimi və fırlanır və çox gözəldir. İndi isə dostlar, gördüyünüz kimi o noktaları çıxardıb bunun üstünə taxacaq ki, daha da bir gözəl, daha da kaliteli bir forma alsın, daha da gözəl fırlansın, sürətli olsun. Onun üçün belə də edə bilərsiniz, yəni bunu da göstərir bizə bizim dostumuz. It feels pretty heavy and really solid. If you get it too warm, it will melt again, so do be careful. I hope you enjoyed watching this video. There'll be more coming soon, and if you want to find out more information about gallium, you can take a look at my other video. And lay it out on a tray. Bu kanalın açıqlama bölümündə kanalın linki və baxdığımız, izlədiyimiz hər bir videolar orada asanlıqla tapa bilərsiniz. Və indi düzəltdiyimiz stres çarxında 3 rəqəm olacaq. O 3 rəqəmi nədir, onu sizə yenidən deyim bilin. Həmin 3 rəqəmi baxdığımız kanal 3 milyon abunə sahib olub deyənə, yəni 3 milyona özəl videodur bu əslində. Onun üçün də stres çarxında rulmanın, yəni patemnikin yerinə 3 rəqəmi yazıb qoyacaq və özümüz də bu videoda görəcəyik. Gördüyünüz kimi yenə də alt hissəsinə bir salfetka qoyur və üzərinə plastilini əzib üzərində fincan formasını, fincanın yumru bir fincan formasında yumru bir forma qoyur və onu əlində bükələyib 6 ədəd yumru patemnik formasını çəkəcək. Qalanını isə bundan isə 3 rəqəmi gördüyünüz kimi
Şöyle dediğim için. I used one of these skateboard wheel bearings for the spinner Ve merkeze and measured to make sure it was center of the mold. Patinki. Then I carefully arranged the numbers all the way around the mold in a circle, and I tried to make the spacing as even as possible to make it well balanced. I had these bits of gallium left over from a different project, so I melted them down in some warm water. Burada əriməsini gözləyəcək. Əridikdən sonra Then sucked it up in a syringe. Yine dolduracaq həmin qalayı. I really like making these videos with gallium. It's such good fun to handle and make stuff with. So I filled up the syringe again. Removed the water and carefully started to fill up the mold. You need to be nice and thorough and go around each of the numbers and try not to go over the mold. When you're done, you can suck a little bit back up and add it again to make it all nice and smooth. I tidied up these spills and left it to cool down and set. Once it had gone solid, I picked it up, peeled off the baking paper and removed the outer mold. And that's our 3 million edition Gallium Fidget Spinner. Pretty cool, huh? You can use it like this. Yani olsaydı mən də düzəldirdim, amma yoxdur. And try stopping it when the 3's on the top. Yəni onu da deyim ki, qalay istəsəniz, yəni təhdid etsəniz gedib mən də qalay. You'll probably get a discoloring from the gallium on your finger, but that will wash off with soapy water. Qramı bilmirəm neçə. I'm taking the center caps off this plastic fidget spinner to use on mine. Yəni onu da deyim biləsiniz. Gördüyünüz kimi yəni digər videodakı kimi they just push straight in. Stres çarxının knopkalarını buna taxır və çox gözəl sürətlə fırlanır. You can of course keep the plasticine in the fidget spinner if you like. Sonuncu videomuz isə or remove them all so it's all just gallium. Sonuncu videomuz isə adi bizim hamımızın bildiyimiz 4-5 manatlıq stres çarxıdır. 4-5 manatlıq stres çarxını necə bir formada düzəldəcək və çox gözəl bir formada düzəldir, onu da deyim. Bəli dostlar. Gördüyünüz kimi belə bir forma alındırır. I bought these skateboard wheel bearings cheaply on the internet, and I'm going to place one in the center of the mold here. Patinki mərkəzə yerləşdirir. I've got these pieces of gallium left over from my last video, so I'm going to place them into some hot water to melt them down. İsti suda qızdıraraq əridəcək. I've sped the video up so you can watch as the pieces melt into a pool of liquid metal. Gördüyünüz kimi. Həqiqətən də əyləncəli bir şeydir şəxsən mənim üçün. Yəni bilmirəm sizin üçün əyləncəli olar ya yox, amma mənim üçün əyləncəlidir. Yəni məsələn mən o işi görərsəm həzz alaram. Next, I'm going to use this syringe to suck up the metal. Yine şpreslə, yəni iğnələ. Remove any water. Qalağa götürür and fill up the mold. Baxın dostlar, çox gözəl bir görünüş var. Parıltılı belə. Çox maraqlıdır. And that's going to be our fidget spinner. We just need to leave it cool down so the metal sets again. Once it's cooled, you can remove it from the mold. Onu da deyim ki dostlar, mən də özüm düzəltdiyim stres çarxı videoları da var. Həmin videoları izləmək istəsəniz buradan i işarətinə daxil olaraq oradan izləyə bilərsiniz. If you like, you can remove the caps from the bearing on your fidget spinner. Və gördüyünüz kimi knopkalar çıxardı. Knopkalar çıxardacaq və and it works really well. Gördüyünüz kimi çox gözəl bir formada alındırdı. I've always found it quite fun to just drop it on the table and leave it to spin. So I thought I'd try the same with this gallium one. Test eləyəcək səhv eləmirəmsə.
But when I dropped it, it just shattered into 3 pieces. Gördüğünüz kimi hemen dağıldı. I really wasn't expecting that, and I was quite disappointed. I should have made the metal a bit thicker around the bearing. Qalaydı. Bəli dostlar. I decided to put it back together on this tray and try gluing the pieces together with some more liquid gallium. It looks a bit messy, so I tried turning it into a bit of a pattern. Once it dried, this is what I got. It's actually pretty cool, and I can still use it. Neysə, mən isə dostlar sizlərə özümün digər yeni düzəltdiyim stres çarxını göstərirəm. Belə bir formadır. Bunun adı bilmirəm nədir, bundan düzəltmişəm, gördüyünüz kimi. Normalda, yəni çox da fırlanmasa, az da olsa, nə də olsa fırlanır. Neysə, dediyim kimi, i işarətinə daxil olaraq buradan mənim də özümün düzəltdiyim stres çarxı videolarına baxa bilərsiniz. Bu videomu bəyəndiysəniz like atsanız heç bir şey olmaz, yəni sizdən heç bir şey getmir. Digər videolarımdan xəbərdar olmaq istəyirsinizsə kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağ olun.